2000-ci ildə yaradılan Tovuz Subartizyan Quyularının İstismar İdarəsi, Tovuz, Ağstafa, Qazax və Gədəbəy rayonlarında yerləşən 893 ədəd Subartizyan Quyusunun istismarına xidmət edir. Son 3 ildə rayonlarda əkin sahələrinin suvarma suyu ilə təminatını və əhalinin içməli su təchizatının yaxşılaşdırılması üçün 42 ədəd yeni Subartizyan Quyusu qazılıb. Tovuz rayonu üzrə 429 ədəd, Qazax rayonu üzrə 191, Ağstafa rayonu üzrə 266 ədəd və Gədəbəy rayonu üzrə 7 ədəd Subartizyan Quyusu var. Tovuz Subartizyan Quyuları İstismar İdarəsi Qazax, Ağstafa, Tovuz və Gədəbəy rayonlarında yerləşən 893 ədəd Subartizyan Quyusu istismarına xidmət edir. Hal-hazır yanında durduğumuz Subartizyan Quyusu Tovuz rayonu Kovlar şəhərində yerləşən Nuruş 285 sayı Subartizyan Quyusu. Subartizyan Quyusu 1974-cü ildə qazılıb istifadə verilmişdir. Subartizyan Quyusu uzun müddət istismarda olduğu üçün Subartizyan Quyusunun lüləsi kənar əşyalarına dolmuş və suyun debiti tam aşağı düşmüşdür. Cəmiyyət tərəfindən təsdiq olunmuş əsaslı təmir planına uyğun olaraq 2020-ci ildə qeyd olunan Subartizyan Quyusu əsaslı təmir olunmuş, yeni quyu lüləsi qazılmış, nasos, su qazıcı boru, kabel idarə etmişdi, quraşdırılmışdı. Hal-hazırda Subartizyan Quyusu kənd fermerlərinin istifadəsinə xidmət edir. Qeyd edək ki, ötən il Tovuz Subartizyan Quyularının İstismar İdarəsi üzrə 4 ədəd Subartizyan Quyularında əsaslı təmir, bərpa işləri aparılıb. Subartizyan Quyuları hal-hazırda istifadədədir. Müvafiq olaraq Tovuz rayonu üzrə 18 ədəd, Qazax rayonu üzrə 14 ədəd və Ağstafa rayonu üzrə 10 ədəd yeni Subartizyan Quyusu qazılıb istismara verilib. Aşağı kənd sakinlərin əksər əkinçilik, üzümçülükdür. Durduğumuz ərazidə yerləşən üzüm plantasiyaları suvarma suyuna təminatında hər il çətinliklər olurdu. Kənd sakinlərinin müraciəti əsasında Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənablarının müvafiq sərəncamı ilə durduğumuz yerdə Subartizyan Quyusu qazıldı, istifadə verildi. Hal-hazırda yerləşdiyimiz ərazidə əkin sahələrinin suvarma suyuna təminatında heç bir çətinlik yoxdur. Bununla əlaqədar son 3 ildə Tovuz rayonunda Azərbaycan Respublikası Prezidenti sərəncamı ilə 42 ədəd yeni Subartizyan Quyusu qazılıb kənd sakinlərinin istifadəsinə verilmişdir. Suvarma suyuna olan ehtiyacımız tam ödənilmişdir. Bağlarımızı, taxıl sahələrimizi, kartof əkirik, yolları suvarmaq üçün bütün çətinliklər aradan qaldırılıbdır. Əyyublu kəndində 2 ədəd, Düzqırıqlı kəndində 1 ədəd, Qovlar şəhərində 1 ədəd və Bozalqanlı kəndində 1 ədəd Subartizyan Quyusunun əsaslı təmiri bərpası aparılacaq ki, bu da həmin kəndlərdə suvarma suyuna olan tələbatın yaxşılaşdırılmasına kömək edəcək.